Salam kanalımızın dəyərli izləyiciləri, bugün yeni bir mənzillə sizlərin qarşısındayım. Gördüyünüz kimi bura bizim mənzilimizin qonaq otağıdır. Qonaq otağı çox geniş ölçüyə malik bizim qonaq otağımız var. Mənzilimiz oxşu 100 kvadrat metrdən imarətdir. İki otaqdan üç otağa uğurla düzəldilmiş bir mənzil. Mənzil təzə təmirdən çıxıb, təmirdən sonra yaşayış olmamışdır. Mənzilimiz yeni yasamalda Albalı uşaq bağçasında, ən gözəl binasında 17 mərtəbəli binanın 8-ci mərtəbəsində qarşı düşür təminatı daim olan mənzili sizlərə çəkib təqdim edirəm. Bura gördüyünüz kimi dəyərli izləyicilərimiz, mənzilimizə əsas giriş qapı hissəsidir. Əsas giriş qapı hissəsindən bu şəkildə daxil olur. Bura bizim qonaq otağımızdır. Buradan koridorla gəlirik. Bura bizim mətbəximizdir. Dəyərli izləyicilərimiz, bura yataq otağımız, burada da əlavə balaca yataq otağı nəzərdə tutulmuşdur. Burada gördüyünüz kimi dəyərli izləyicilərimiz bizim mənzilin yataq otağıdır. Yataq otağı da çox geniş ölçüyə malik bizim yataq otağımız var. Mənzilimiz birbaşa, yəni qabağı açıqlıqdır. Yəni qabağında tikiləcək heç bir şey yoxdur. Bura gördüyünüz kimi bizim mənzilimizin mətbəxidir. Buyurub baxa bilərsiniz. Dediyim kimi polumuz laminatdır. Təmir zamanı bahar və keyfiyyətli materiallardan istifadə edilmişdir. Bura isə bizim mənzilimizin yataq otağıdır. Yataq otağından da birbaşa eyvanımız var, çölə açılır. Yəni gördüyünüz kimi burada bizim mənzilimizin yataq otağıdır. Buyurub baxa bilərsiniz. Mənzilimizdə stili sistemi kombidir. Atapinanın hamısını yerləşdirilib. Burada isə belə bir qardrof düzəlib, yəni yerləşdirilmişdir. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, mənzilimiz dediyim kimi iki otaqdan üç otağa düzəlmədir. Bura isə bizim mənzilimizin sanitar qovşağın, sanuzin bir yerdə duş alır kabinəsi. Montajı moydadır, hər bir şey yerli yerindədir. Mənzilimizin qiymətini axırda qeyd edəcəm. Həmin video axıra qədər qulaq asın. Baxın və rəyinizi bildirməyi sizdən xahiş olunur. Burada isə gördüyünüz kimi, üçüncü otaq kimi nəzərdə tutulan bu mənzil və belə bir, hadisə belə deyək ki, 7-8 kvadrat metrdən ibarətdir. Burada dəhliz komissiyasında ümumi məlumat verin dəhliz izləyicilərimiz. Mənzilimiz yerləşir yeni yasamalıdır. Albalı uşaq bağçasının yanında 17 mərtəbəli binanın 8-ci mərtəbəsində 100 kvadrat 2 otaqdan 3 otağa düzəlmə belə bir mənzili sizlərə çəkib təqdim edir. Mənzilin sənəti çıxarış qutusudur. Dövlət ipotekası təsdiq olmuş şəxslər buyurub müraciət edə bilər. Əlavə məsual yaranarsa ekranda gördüyünüz nömrələrə buyurub müraciət edə bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, binanın yeraltı dayanacağı uşaq oynamaq üçün həyəti, yəni şəhərin istənilən istiqamətdən rahat girişi, çıxışı mövcuddur. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər.